Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Atvinin E7 tamam evrilişinin növbəti qonağı rəqqası Fatimə olub. Milliyaz xəbər verir ki, o canlı yayında robotun suallarını cavablandırarkən maşının yandığını etiraf edib. 10 ildən çoxdur maşın idarə edirəm. Hələ maşınlarım məni yolda qoymayıb. Maşınımın gözəlliyi üçün işıqlar əlavə etmişdim. Bunlara görə qığılcım yarandı və maşınım yolda gedə-gedə yandı.